Azərbaycanda 5 rayonda meşələrin girişində kameralar quraşdırılıb. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovs Əliyev bildirib. Onun sözlərinə görə, meşələrin girişində quraşdırılan kameralar vasitəsilə 24 saat ərzində onlayn formada nəzarət aparmaq mümkündür. Günəş batareyası ilə işləyən kameralar vasitəsilə həm də meşə yanğınlarını nəzarətdə saxlamaq olur. Meşədə hansısa bir problem olan kimi dərhal həmin əraziyə operativ şəkildə müdaxilə ediləcək. Jurnalistlərə kameralardan əldə olunan görüntülər də nümayiş etdirilib. Pilot layihəsi kimidir, 5 rayonun ərazisində, yəni daha inzib, mərkəz olaraq 3 inzibati regional mərkəzin ərazisində, o biləvasitə kənar insan müdaxiləsi olan yerlərdə, yəni özümüzün şübhələndiyimiz yerlərdə onu qurmuşuq. O, haradasa bütövlükdə dedim, 20 min hektara yaxın ərazini əhatə edir, 5 kamera olaraq, ilkin olaraq. 1650 metrdən artıq obyekt aydın seçilir. Yəni, təm təfsilatı ilə onu nəzarətdə saxlamaq olur. Bu praktika var, digər ölkələrdə də var, qabaqca inkişaf etmiş ölkələrdə. Biz istədik bunu Azərbaycanda da tətbiq edək. Təbii ki, bu bizim meşələrimizin mühafizəsində bizə çox böyük dəstək olacaqdır.